Tədbir öncəsi Azərbaycan Respublikasının dövlət himni səsləndirilib, daha sonra vətənimizin azadlığı uğrunda canından keçmiş şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirin açılışında Ağsu Yazarları Ədəbiyyat Birliyinin sədri, hüquq elmləri üzrə fəlsəfə doktoru, Türkiyə Uluslararası Elmlər Akademiyasının fəxri professoru, şərəf ordenli və qızıl medalçı Raqif Nazimoğlu çıxış edərək xatirə gecəsini açıq elan edib. O, qonaqlara təşəkkürünü bildirib, Şirvan Mahmudovun yaradıcılığı və kitabın əhəmiyyəti barədə fikirlərini bölüşdü. Nəşr olunan kitab haqqında məlumat verib. Tədbir çərçivəsində şair Xəyalə İbrahimliyə Qırğızıstan Təhsil Nazirliyi tərəfindən Çingiz Aytmatov adına təsis olunmuş qızıl medal təqdim edilib. Həmçinin bir sıra birlik üzvlərinə Azərbaycan Jurnalistlər Birliyinin üzvlük vəsiqələri təqdim olunub. Tədbirdə çıxış edən Şirvan Mahmudovun oğlu Şirxan Mahmudov atasının həyat və yaradıcılığı haqqında danışıb, kitabın ərsəyə gəlməsində əməyi keçən şəxslərə təşəkkürünü bildirib. Digər çıxış edənlər isə Şirvan Mahmudovun sənəti və yaradıcılığı ilə bağlı xatirələrini bölüşüblər. Təqdimatda sənət dostları, pərəstişkarları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbirin sonunda Şirvan Mahmudovun sözlərinə yazılmış mahnılar səsləndirilib. Şirvan Mahmudov sıradan olan bir insan olmayıbdır. Şirvan Mahmudov həm şair idi, həm gözəl qarmon ifaçısı idi, el sənətkarı idi. Belə deyək də, həm də əsl söz xiridarı idi. Onun şeirlərini hələ Sovet dövründə şeirlərinə mahnılar bəstələnib, mahnıları oxunubdur. Tamadalarımız, qiraətçilərimiz məclislərdə onun şeirlərini bu gün də səsləndirirlər. Bir evlad kimi bu kitabın ərsəyə gəlməsində əməyi olanlara kiçikdən böyüyə kimi hamısına dərin təşəkkürümü bildirirəm. Ailəmiz adından, şəxsən öz adından. Təşəkkür edirəm Ağsu Yazarlar Birliyinə və onun sədri, hörmətli ziyalımız Raqif müəllimə, Raqif Nazimoğlu'na. Çox sağ olsun ki, bizə bu günü qismət elədi. Atam haqqında onu deyə bilərəm ki, atam Ağsu rayonunda yaşamış. Mənim atam el sənətkarı olmuş, öz dövründə tanınmış, həm qarmon ifaçısı, xanəndə və şair kimi fəaliyyət göstərmişdir. Onun bu şeirləri bu gün də ölümündən 42 il keçməsinə baxmayaraq, bu gün də məclislərdə, el şənliklərində, xanəndələr tərəfindən, qiraətçilər tərəfindən səslənir və sevilərək dinlənilir. Könül Kazımova, Rafiq Həsənov, Elçin Məlikov bugün informasiya proqramı üçün.